Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva, Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti Akademik Xoşbəxt Yusufzadənin 90 yaşının tamam olması münasibəti ilə təbrik edib. Xəbər veririk ki, Mehriban xanım Əliyevanın Instagram səhifəsində yer alan təbrikdə deyilir: "Bugün Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti Akademik Xoşbəxt Yusifzadənin 90 yaşı tamam olur. Xoşbəxt müəllim Azərbaycanın neft salnaməsinə parlaq səhifələr yazmış canlı əfsanədir. O, əsl Azərbaycan ziyalısı kimi şəxsi keyfiyyətləri, biliyi, zəngin təcrübəsi, elmi və əməli fəaliyyəti ilə bütün xalqımızın səmimi sevgi və hörmətini qazanmışdır. Bu əlamətdar gündə Xoşbəxt müəllimi 90 illik yubileyi və Azərbaycan Respublikasının ən yüksək dövlət təltifi olan Heydər Əliyev ordeni ilə təltif edilməsi münasibəti ilə səmimi qəlbdən təbrik edir, ona möhkəm can sağlığı diləyir və ən xoş arzularımı çatdırıram."